Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Fransa Respublikasının Prezidenti Emmanuel Macronu növbəti müddətə prezident seçilməsi münasibətilə təbrik edib. Amerika Birleşmiş Ştatlarının Ermənistandakı səfiri Lynn Tracy Bakıya səfərə gələcək. Səfərdə məqsəd aprelin 27-28-də Bakıda keçiriləcək missiya rəhbərlərinin konfransında iştirak etməkdir. Nəsim rayon polis idarəsinin əməkdaşları tərəfindən son 10 gündə həyata keçirilən əməliyyatlarda 14 nəfər saxlanılıb. 4 kilogram narkotik maddə qanunsuz dövriyyədən çıxarılıb. Naqan markalı tapanca və 6 ədəd patron aşırı olunub. Ümumdünya Səhiyyə Təşkilatının yaydığı məlumata əsasən Avropa və Amerika Birləşmiş Ştatlarında uşaqlarda yayılan mənşəyi məlum olmayan hepatit virusuna indiyə qədər 11 ölkədə yoluxma halı aşkarlanıb. Azərbaycan Respublikasının səhiyyə qurumları tərəfindən respublika ərazisində epidemioloji vəziyyət dərhal araşdırılıb. Nəticələr əsasən indiyə qədər Azərbaycanda uşaqlarda mənşəyi məlum olmayan hepatit virusuna yoluxma halı aşkarlanmayıb. Azərqaz İstehsalat Birliyindən verilən məlumata görə 26-29 aprel tarixlərində 4 gün müddətində təmir işləri ilə əlaqədar Quba rayonunun tam olaraq Xaçmaz rayonu üzrə Xaçmaz şəhəri daxil olmaqla 65 kəndin qaz təchizatında müvəqqəti fasilə yaranacaq. İşin gedişatından asılı olaraq həmçinin 29 aprel tarixində Qusar rayonu tam olaraq Xaçmaz rayonu üzrə isə qalan 2 qəsəbə və 45 kəndin qaz təchizatı məhdudlaşdırılacaq. Bakının Nizami rayonunda özünü Azərsu Açıq Səhmdar Cəmiyyətinin əməkdaşı kimi təqdim edən vətəndaşları aldanan şəxs peydə olub. Məlumata görə hələlik şəxsiyyəti müəyyənləşdirilməyən və qurumun xidməti geyimində olan bu şəxs Rövşən Rüstəmov küçəsi 50A ünvanında yerləşən özəl uşaq bağçasına 80 manata su sayğacı quraşdırmağı təklif edib. Aşırı olunmuş faktı üzrə hüquq mühafizə orqanlarına müraciət edilib. Türkiye Prezidenti Recep Tayyip Erdoğan BMT Baş Katibi Antonio Guterres'i qəbul edib. Liderlər bir çox məsələləri, o cümlədən Ukraynadakı durumu müzakirə edib. Bursa'da Yunisel aeroportunun yaxınlığında tək mühərrikli təyyarə qəzaya uğrayıb. Evlərin arasına küçəyə çırpılan təyyarə yanmağa başlayıb. Təyyarədə 2 nəfər olub. Hər ikisi dünyasını dəyişib. Rusiya Silahlı Qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 21900 hərbçisi zərərsizləşdirilib. Bundan başqa hücum edən tərəfin 884 ədəd tankı, 2258 ədəd zirehli döyüş maşını, 411 ədəd artilleriya sistemi, 149 ədəd reaktiv yayılma ateşi sistemi, 69 hava hücumundan müdafiə sistemi, 181 ədəd hərbi təyyarəsi, 154 ədəd helikopteri, 1566 ədəd nəqliyyat vasitəsi, 8 ədəd gəmi kateri, 76 ədəd yanacaq çəni, 201 ədəd dronu, 28 ədəd xüsusi texnikası və 4 operativ taktiki raket kompleksi məhv edilib. Ukraynanın Azov batalyonu Azovstal bunkerindən görüntülər paylaşıb. Görüntülərdə çətin vəziyyətdə olan mülki vətəndaşlar köməkliyi istəyir. Onlar arasında qadınlar və uşaqlar da var. Ay yarımda gün işığı görmədiklərini deyən vətəndaşlar, qida və su ehtiyatlarını onları bir həftədən çox idarə edə bilməyəcəyini deyiblər. Reuters videonu harda və nə vaxt çəkildiyini yoxlaya bilməyib. Məlumata görə bunkerə mindən çox insan sığınıb. Rusiya cəmiyyətini parçalamaq və Rusiyanı məhv etmək qərbin birinci planıdır. Lakin bu alınmır. Bunu Rusiya Prezidenti Vladimir Putin Baş Prokurorluqda keçirilən geniş kollegiya iclasında bildirib. Onun sözlərinə görə Rusiya cəmiyyəti yekdillik və həmrəylik nümayiş etdirir. Silahlı qüvvələri dəstəkləyir. Amerika Birləşmiş Ştatlarının ex-prezidenti Donald Trump Ukrayna məsələsi ilə bağlı verdiyi açıqlamalarla gündəmə gəlib. Keçmiş prezident münaqişə ilə necə mübarizə aparılacağından danışıb. Trump deyib ki, Putin N sözündən çox istifadə edir. O, hər zaman nüvəni işarə edən N hərfindən istifadə edir. O, belə etməməlidir. Bizim daha yaxşı silahlarımız var. Dünyanın ən böyük sualtı gücünə maliyyik. Bizdə sizinkilərdən çox şey var. Biz sizdən çox daha güclüyük. Və siz bu sözü bir daha ağzınıza almamalısınız. Sitatın sonu. The Wall Street Journal xəbər verir ki, Amerika Birləşmiş Ştatları rəsmiləri Rusiya Prezidenti Vladimir Putinin sevgilisi sayılan Alina Kabayevaya qarşı sanksiya tətbiqini aradan qaldırıb. Bu addım Amerika Birləşmiş Ştatları Rusiya münasibətlərində şəxsi eslokasiya kimi dəyərləndirilir. Qeyd edək ki, Putin heç vaxt Kabayevanın onun sevgilisi olduğunu təsdiqləməyib. Belçikanın Zibruk limanında isə Rusiyaya qarşı sanksiyalar nəticəsində ölkədən çıxarıla bilməyən park edilmiş minlərlə dəbdəbəli avtomobilin saxlandığı nəhəng dayanacaq diqqət çəkib. Fransanın paytaxtı Parisdə şişirdilmiş sənət əsərlərindən ibarət sərgi açılıb. Mad Men serialındakı Bert Cooper xarakteri ilə tanınan Robert Morse dünyasını dəyişib. Vanın Başkale rayonunda fırtına məscidin damını uçurub. Yaz yağışları başlayır. Aprelin 26-sı, 27-si, 28-si gündüz saatlarında bəzi dağlıq və dağətəyi rayonlarda lokal qısa müddətli leysan xarakterli yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumatda o da qeyd olunub ki, şimşək çıxacaq, dolu düşəcəyi ehtimalı var.